Poşkədəmin verlişi fəciyə səbəb oldu. Məlumatı keçməzdən öncə kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Daşkəsəndə 14 yaşlı oğlan intiharə cəhd etmişdir. Kanalımıza verilən məlumata görə dekabrın 11-i saat 20-də rədlərində Daşkəsən şəhərində yaşayan 2008-ci il təvəllüdlü İsmat Ağayev, yəni ki bu ad şərtidir, özünü evdə asıb anasının hadisəni vaxtında görməsi nəticəsində yeniyətmək xilas edilərək xəstəxanaya çatdırılıb. Daşkəsən mərkəzi xəstəxanasında ona tibbi yardım göstərilib. İlkin araşdırmalar nəticəsində məlum olub ki, hadisəyə ailə münasibətlərində baş vermişdir. İntiharə cəhd edən yeniyətmək ilkin ifadəsində bildirib ki, bir müddətdir ata-nənəsi kifayət xoşgəldəm hidayət qızının aparıcı olduğu verilişdə ailə daxilə məsələləri müzakirəyə çıxarıb. O keçmiş gəlinini və nəvəsi haqqında müxtəlif fikirlər irəli sürür. Uşağın onun oğlundan deyil, başqa şəxsdən olduğunu iddia edərək DNT testinin keçirilməsini və keçmiş gəlinə verilən alimentin dayandırılmasını tələb etmişdir. Faktla bağlı araşdırma davam etdirilir.